Səhvin orada. Çıxmalıyam 45 dəqiqə. Aa, çünki məsələn sualında nə verilmişdi? Neçəsi qaldı dünyanın Ha. sonunda? Düzdür. Adamların sayı. Yaxşı. Bəs o növbəti məsələyə bax. Orada Bu. bir aha, fermada 56 inək var. Bak ikinci məsələ. Fermada 56 inək var. Həmin inəyin 4-də 3 hissəsi satıldı. Məsələdə yenə səndən sual verir. Qaldı. 56-nın 4-də 3 hissəsi nə qədər eləyir? Əvvəl onu tapaq. Yəni, əvvəl 56-nın 4-də 3 hissəsini tapdın ki, sən. 29. Cavab Yəni, 29. yox, sən 56-nın xeyir, səhv tapmışsan. 56-nın 4-də 3 hissəsi nə qədər eləyir? 12'ye böyle. 4'e böyle vuracağım. Aha, 56 bölünsün 4, vurulsun 3. Elə 27. 56'ın 4'e bölen 27 eləmir axı. 4'e vurup 3'e, 4'e bölüp 3'e vuran 27 eləmir axı. Bax, orada səhv eləmirsən. Neçə eləyir? Hesabla. Dört neçeye vuranda ona. On altı. 56'ın 4'e bölen neçə eləyir? Özünü öz əziyyətə vurmaq istəmirsən. Götür və dəftər qələmini böl. Buyur, vərəq. 56 böl 4. Hmm. Ne yazım? Bu dağlı bölme. Hı. Şah 14. 14 yaxşı. 14 10 deyən qulaq as. 14-də 3 səs deyir axı. 14-ü 4-ə 3-ə vuracaqsan. 4 42 42-sinin neyi nədir? İnəyin 56 inəkdən 42-sinin neyi nədir? 56 inəkdən 42-sinin çıxdı. Ha, çıxdı. Öldürdü. Satdı. Deməli məsələdə bizə qaldı sualı varsa məsələdə 56'dan çıxırıq 42'sini. Hep beraber Sen 14. bitirdin O hamısını. ayın 14 oldu. Bu düzdür. Düzələrsən. Bu da düzdür. Baxaq buna. 15'i neyin əvsən? Burada mı kısa orada sonra sustum Aha. Ah benimle video çekirsiniz.